İonun notusunda Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə Azərbaycanın Qarabağ bölgəsinin erməni əsilli sakinlərinin Laçın sərhəd buraxılış məntəqəsindən sərbəst keçidi təmin edilib. Bununla bağlı yaylan kadrlarda mülki şəxslərin sənədlərinin yoxlanılması prosesi əks olunub. Videoda onların yoxlanışdan sonra sərhəd buraxılış məntəqəsindən sərbəst şəkildə keçdiyi görünür. Bu görüntülər Qarabağ ermənilərinin Laçın sərhəd buraxılış məntəqəsindən keçməsində heç bir maneənin və ya çətinliyin olmadığını bir daha şubatıdır. Yevlaq rayonunda ağır yol nəqliyyat hadisəsi olub. Yevlaq Bəhrəmtəpə avtomobil yolunda Gazel markalı kiçik tutumlu yük avtomobili digər yük maşını ilə toquşub. Qəza nəticəsində Gazel markalı avtomobil sürücüsü, Yevlaq rayon sakini, 1973-cü il təvəllüdlü Zakir Yolçuyev ağır xəsarət alıb. O xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.